Yardımlı rayonunda tütün yığımı devam etdirilir. Rayonda istifadəyə verilən qurutma məntəqələri məhsulun vaxtında və yetişiksiz təhvil verilməsinə imkan verir. Hələ Sovetlər dönəmində yardımlı, ölkədə ilk tütünçülüklə məşğul olan rayonlardan olub. Həmin dövrdə rayonda hər il 500 hektara yaxın tütün əkilirdi. Sonralar burada tütün əkini tamamilə dayandırılıb. Uzun illərdən sonra 2016-cı ildə isə rayonda yenidən 10 hektar sahədə tütün əkilib və bundan 55 ton yaş kütlə toplanıb. Dağlıq ərazidə daha yaxşı yetişən bitkidən bol məhsul və yaxşı qazanc götürən təsərrüfatçılar sahələri ilbil genişləndirir. Yardımlının əlverişli torpaq iqlim şəraiti burada tütün əkib becərməyə imkan verir. Bu il 55 hektarda aparılan sahələrdən artıq 3-4 dəfə məhsul yığılıb. Bundan sonra havalar soyuyana dək 9-10 dəfə tütün yığımı davam etdiriləcək. Dövlətimizin də dəstəyi ilə subsidiya verilir bizə, gübrələr verilir, Kənd Təsərrüfatı İdarəsi tərəfindən gübrələr verilir. Və əlavə olaraq artizan quyularımız var. Hədəfimiz gələn 3 hektar yox, mən özümdən danışam 10 hektar tütün sahəsi. Rayonun Əruz kənd sakini Sevda İbayeva 2 ildir ki, tütünçülüklə də məşğul olur. Dövlət tərəfindən yaradılan dəstək sayəsində təsərrüfatçı bu il artıq 2 dəfə tütün yığıb qurutma sexinə təhvil verib. Mən hər il 1 hektar yer əkiyəm. Sağ olsun dövlətimiz. Bizə o yeri verib. Şərait yaradıb. Sahələrdən yığılan tütün rayonun Orakaran kəndi ərazisindəki tədarük məntəqələrinə gətirilir. Burada hər birinin tutumu 4 ton olan qurutma kameralarına yerləşdirilir. Təxminən bir həftə müddətində tütün qurudulduqdan sonra ambarlara yığılır. Bugünə qədər 3 tona dək quru tütün tədarük olunub və məhsulun satış məsələsi də həll edilib. Bağlanmış müqaviləyə əsasən qurudulmuş tütün məhsulu Zaqatalada fəaliyyət göstərən emal müəssisəsinə satılır. Hər gün bir sex ən azından tütün qəbul edirik. 1 kilogram quru tütünün qiyməti sortundan asılı olaraq dəyişir. Bitkinin orta satış qiyməti 2 manat 40 qəpikdir. Tütün əsasən rayonun Şiləvəngə, Orakaran, Avaş və Əruz kəndlərində yetişdirilir. Sahələrdə məhsul yığımı noyabr ayına dək davam edəcək. Nərmin Məmmədli, Rövşən Almazoğlu, Space Yardımlı.